Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə belə bağlı bağçalı bir şəxsi tikili həyət evi çəkib təqdim edirəm. Bax, belə bir güllü çiçəkli bağ bağçası var. Çoxsu da qızıl güllərdir. Başlayaq darvazdan. Bax, bura evin darvazasıdır. Bax, burada belə köhnə tikilisi var. Yəni bura istifadə olunmur. Kim istəsə buranı təmir edib kirayə də verə bilər. 6 sot torpaq üzərində yerləşir. Evimiz yerləşmə yeri Respublika qayısından biraz yuxarıda. Azər City-yə çatmamış sağ tərəfdə. 6 sot torpaqdır. Burada gördüyünüz kimi müxtəlif növ ağaclar da var. Xırdalan dairəsindən sağ tərəfə. Belə bir iri evdir, 4 otaqdır. Hardasa rahat bir 25 ilin evidir. Bax, belə bir evdir. Damı şifer paketli. Əsas ləzzət eləyən adama bu bağ bağçasıdır gördüyünüz kimi. Qupquru yerdir. Evin arxasına, yanına keçməyə yeri var. Keçi evimizin içinə. Daxil olduq evimizin içinə. Bura bizdə dəhlizdir. Başlayaq sol tərəfdə. Solda evin hamamla ayaq yolsudur. Qaz, su, işıq daimidir. Ümumi 140 kvadratdır. 14-ün 10-a tikilmiş ev. Burada mətbəx. Yəni 2003-cü ildə təmir olunmuş evdir. Otaqları hamısı iridir. Bir otaq. İri bir qonaq otağıdır. Hardasa bir 10 metr uzun olar. İri bir qonaq otağıdır. Gördüyünüz ki, qonaq otağının 3 dənə pəncərəsi var. Burada ikinci otaqdır, yataq otağı. Bu da ki, üçüncü yataq otağıdır. Evin interneti var. Göstərim sizə. Hazır qaz, işıq, su. Sənəd Biləcəri Bələdiyyəsinin qərarıdır. Mən sərəncamı da göstərim sizə. Sənədlər və Biləcəri Bələdiyyəsinin sərəncamı ilə tikilən evdir. Qiymət 90 min manat. Kim alsa Allah xeyir versin.